Bismillah ya Allah, la havle ve la kuvveten illa billah aleyhul ezim, la havle ve la kuvveten illa billah aleyhul ezim, la havle ve la kuvveten illa billah aleyhul ezim. Paşa Bey, pasiyentte her hansı bir ağırlık hissedirsiniz? Ha, pasiyentte negatif enerjiler var, ona göre ben biraz seans edende esniyordum. Ha. Məndən ona müsbət enerji gedir. Onun da mənfi enerjisini çəkirəm, əlimlə çəkirəm və özümdən müsbət enerjilər ötürürəm. Ha, onda insanda yüngüllük, istilik yaranır. Pasiyentdə istilik yaranır, yüngüllük yaranır. Ağrı varsa ağrılar keçir. Bu formada onun xəstəliklərin müalicə edirik biz. Nə hiss edirsən? Hə. Nə hiss edirsən? Yüngüllük hiss edirəm, elə bilim. Hə, bir balaca yüngüllük hiss edirəm, elə bir ki, nəsə, necə deyim, belə yaxşı təsir bağışladı. La havla və la qüvvətə illa billah aliyyul əzim, la havla və la qüvvətə illa billah aliyyul əzim, la havla və la qüvvətə illa billah aliyyul əzim. O dediğim sözler ki, la havla ve la kuvveten illa billah aleyhul azim sözümü ben 3 defa tekrar edirim. Bu mende parol funksiyasını yerine getirir. Ondan sonra o sözü deyenden sonra menden başlar enerji ayrılmağa. Hem de onda benim elim el bir ki öz funksiyasını değişir. Daha bir fizikada bu usta, televizor ustalarında tester aparatı olur. Diyor ki benim elim onda tester aparatının funksiyasını yerine getirir. Ondaki problemleri tapır ve pasiyentdeki dəyişən cəryanı sabit cəryana keçirir, çevirirəm. Elə bir ki, əlimli, necə ki, o testleri aparatı cihazın daxilindəki dəyişən cəryanı sabit cəryana keçirə bilir. Bax, məndə də elədir. O sözləri deyəndən sonra parol yaranır. Əlim öz funksiyasını dəyişir, elə bir ki, bir aparata çevrilir. Və başlayır içəridə o bədəndə, xəstənin bədənindəki enerjinin növünü dəyişməyə çevirir, enerjini çevirir. Dəyişən cəryandan elə bir ki, sabit cəryan formasına keçirir. Sabit cəryan olanda insanda ağrılar keçir, rahatlıq yaranır və belə. Yetəndə çox bir çox xəstələr var ki, bütün klinikalar gəzirlər, karusel kimi fırlanırlar, çarə tapa bilmirlər və çox vaxtda gəlir kim ki məni tanıyır, gəlir mən onu asanlıqla sağaldıram. Bax, bu gün də bir sizdən qabaq bir pasiyentim var idi. Demək, korona tutmuşdu onu. Koronavirus dövründən sinəsində sıxıntı qalmışdı. Elə bir şiddətli, məsələn, sinəsindən ağrı tuturdu ki onu. Daha ağrı tutan kimi də əsəb olurdu. Şeydi, özü də vaksindən sonra yaranmışdı. Vaksin vurdurmuşdu. Ondan sonra o problem yaranmışdı. Həmişə ürəyi sıxılırdı. Şeydi, 2 ildir o adam malicə olunur. Gəzmədiyi bir klinikalar, gəzmədiyi neuropatologlar, psixologlar qalmamışdı. Heç kim ona çarə tapa bilmirdi. Gəldi, mən gördüm ki, orada demək şeydi, o onda var negatif enerji idi. Bədəndə çoxlu negatif enerji olubdu. Bu adama əvvəllər cadu tilisim olunur. Cavan adamdır, ailə evə olunubdur. Dolub onun enerjisi, o tilsimin enerjisi dolub bədənə. Bədən olub barıt çəlləyi. Elə bir ki, barıt çəlləyi kimidir. Vaksin vuranda elə bir ki, barıt çəlləyinə bir spişka vurmuşsan, aktivləşdiribdir. Bütün o enerjini aktivləşdirib və tutub sinəsindən möhkəm ağrı da. O günlərlə ağrıdan şeydən dayana bilmirdi. Dedi ki, ölürəm da şeydən. Tutanda 3 gün, 5 gün məsələn ağrı çəkir. Onda həmin vaxt ağlayır, zarıyır, müxtəlif hallara düşür. Ha, bu belə. Yəni mən onu 3-4 seans elədim, o da sağaldı, çıxdı. Axırıncı seansı bu gün verdim ona. Heç 20 gündür onunla başladım. Amma 2 il idi həkimlər onun çarəsini tapa bilmirdilər. Mən onun neqativ enerjisini götürdüm, ondan sonra o rahatlandı, sağaldı. Ha. Mən onu əlimlə bədəndəki neqativ enerjini çəkirəm, çıxardıram və özümdən efir enerjisi ötürürəm ona, əlimdəki enerjini ötürürəm ona və isinir, bədən isinir və ondan da o malicə olunur da. Həkimlər belə hallarına çox rastlaşırlar. Mənim həkimlərə bu barədə bir tövsiyəm var. Baxırsınız, pasiyentə baxırsınız, görürsünüz sizdən qabaq əgər bu başqa-başqa ölkələrdə, başqa-başqa klinikalarda tanınmış həkimlərin yanında olubsa və bu sağala bilməyibsə, siz buna başqa metodla bir yanaşma aparın. Müəyyən edin ki, bu niyə sağala bilməyib. O sizdən qabaq daha siz bəlkə də getdiyi professora sizdən də üstün professor olur. Dərəcəsi sizdən də üstün olubdur. Deyir, o sağalda bilməyibdi. Amma mən bir sir deyəcəm. O sirri siz bilsəz onu sağaldacaqsınız.
Sir onların bir aradısı, ona sual verirsiniz siz xəstəyə. Dişsinmən var mı, əsəbin var mı? Əvvəlki illərdə, bir neçə il qabaq və yaxud sonradan sizdə qara basma olur mu? Yuxuda boğulmuşsan mı? Məsələn, da elə bir nəsə çöküb üstünə, elə bir ağırlıq çökür insan, bəzi insanların üstünə yuxuda olanda da. O ağırlıq boğur insanı, sonra ayılır, gelir, sonradan olmur. Amma ki, helə adamlar xəstələnəndə onu sağaltmaq mümkündür. Heç bir dərman onu sağaltmır da. O öz ağırlığın qoyur, şər qüvvələrdir, o ruhu varlıqlardır. Boğur insanı, ağırlığın qoyur, çıxır gedir. Fişu, bununla da qutardı. Ondan sonra o adamı bir yerin sağaldırsan, öbürsü yeri xəstələ. O birisi yerini xalansan bu xəstələnir. Və yaxud heç malicələr xəstələnəndə o adama heç bir dərman effekt vermir. Və yaxud qara basması varsa, gözünə nələrsə görünürsə, məsələn, nevroz varsa, bunlar hamısı negativ enerjinin əlamətləridir. O enerji bədəndə olan adamı heç bir dərmanla sağaltmaq olmaz. Uzaq başı bir keyləşdiricilər falanlar verərsən, bir müddət yaxşı olar o. Ondan sonra dərmanın təsiri çəkənlərindən sonra yenə də xəstə olur həmən vəziyyətdə, gedir bu başqa bir klinika gedir. Orada da həmən proses təkrarlanır, sonra bir başqa proses. Ona görə də mən məsləhət görərdim ki, həkimlərə belə ekstra seslərlə, əlində enerji olan adamlarla əlaqəli işləsinlər. Əgər sizdən qabaq o başqa həkimlərə gedibsə, bilin ki, siz onların nəticəsi nə olursa sizdə də olacaq. Çünki o sizdə o adamlar bəlkə də sizin müəlliminiz olubdur. Siz onun o həkimin tələbəsi olmuşsunuz. O müəllim sağalda bilmədiyi xəstəni tələbə sağalda bilməz. Amma bu şeyləri eləsəz və ona məsləhət görsəz ki, o bədənindəki o neqativ şeylər çıxasın, o qara basmadan filandan xilas olsun, boğulmadan, başqa şeylər burada neqativ enerjinin əlamətləridir. Bel ağrısı, çiyin, kürək ağrılar var, mədə, bağırsaq, süd vəzlərində filanda. Bunlar hamısı problem yaradır. Deməli, neqativ enerji, bunlar varsa, deməli, onda neqativ enerji var. Onu çıxardandan sonra, elə bir şey tişanı çıxardı və yaxud yad cismi barmaqdan çıxardım, maz vuranda ki, tez sağalar, onu çıxartmamış sağalmır da. Bax, elədir, xəstəliklər də elədir. Birinci negativ enerjisini çıxartmalısan, ondan sonra asanlıqla malicə eləmək olur. Nə dərman versən, ona xeyir eləyəcək ondan sonra. Paşa bəy, siz eyni zamanda da psixoterapevtsiz deyə sizə bu sualı ünvanlamaq istəyərdim. Mən əminəm ki, hər bir kəsə bu sual maraqlı gələr. Bir insanın şizofren olmağını necə müəyyən etmək olar? Hansı əlamətlərdə? Birinci əsəb olur və ikinci öz yaxından ən doğma adamın özünə düşmən kimi bilir. Tutaq ki, anasıdır, yaxın adamıdır, ən çox kim ona canı yanırsa, onun qayğısına qalırsa da, onu düşmən hesab edir ki, bu mənim düşmənimdir və ondan ehtiyat edir. Deyirsən, mən öldürmək istəyirsən, sən mənə nəsə zəhər verəcəksən, filan eləcəksən, belə şeylər gəlir beyninə və ondan başqa da onun da başqa əlamə, onlarda həm gücdə əsəb olur, həm baş ağrıları, çiyin, kürək ağrıları olur. Bunlar hamısı negativ enerjidən yaranır. O enerjini ondan götürmədən onları malicə eləmək mümkündür. Məsələn, illərdir məsələn, Məştəğa ruhu dispanseri və yaxud başqa ruhu dispanserlər var. Orada 10 minlərlə, 100 minlərlə indiyə qədər şizofren xəstələr yatıblar orada, malicə olunublar. Onun hansı sağalıbdır ki, deməli, bunlarda sağalıb cəmiyyətə qayıtmayıbsa, həyat fəaliyyətini davam elətdirə bilməyibsə o xəstələr. Deməli, onun dərmanla malicəsi yoxdur. Onu biz çox asanlıqla malicə edirik, məsələn, efir enerjisi ilə, bədənin pis enerjidən təmizləməklə onu biz malicə edirik. Onu narahat edən, qıcıqlandıran neqativ enerjidir. O enerjini götürürsən, ondan sonra qıcıqlanmır da, əsəb sakitləşir və öz yaxınlarında dost kimi görür da. Bir insan əgər ağır streslər keçirirsə, şizofren ola bilər. Həm stresdən də ola bilir, mümkündür. Stresdən də mümkündür. Ən çox bu yaranır neqativ enerjilərdən. Üstünə ağır cadular, tilsimlər eləyirlər. O sinir sistemini pozurlar, ondan yaranır. Ən çox ondan yaranır. Tək əgər onda tilsim olmasa, labi stres keçirsə də şizofreniya olmur onda. Bugünə qədər neçə şizofren xəstəsiniz olub? Çox olubdur mənim şizofren xəstəsiniz. Onu mən sayın bilmərəm, amma mənim yanıma ən çox gəlir əsəb xəstələri. İçində də şizofren xəstələri də daha çox olur. Onlar mən asanlıqla malicə edirəm. Çünki mən onun enerjisini, onu qıcıqlandıran enerjini, əsəbləşdirən şeyi aradan qaldırıram. 3-4 seansa onun əsəbini mən sağaldıram. Ondan sonra bir neçə seanslar da veririk ki, tam sağalsın ki, gələcəkdə bu bir daha bir xəstəliyə tutulmasın da, yəni özünü göstərmək. Bir pis
psixoterapevt olarak sizin yanınıza en ağır diagnozda gelen, en faciəvi durumda olan bir xəstənizi necə sağaltmışsınız ve onu bu vəziyyətə salan neler idi ki o en faciəvi həddə gəlib çatdı ve psixologiyasında ciddi problem? Burada kitablar var. Bu kitabların bəzi müəllifləri mənim pasiyentim olublar ve bəziləri onların xərçəng xəstəsi olublar. En ağır vəziyyətdə gələn xərçəng xəstələrim olubdu ki daha ümitsiz halda pis vəziyyətdə gəliblər ve Allah'ın qüdrəti ilə, Allah'ın köməyi ilə mən onları sağaltmışam. Bəziləri mənim haqqımda kitab yazıblar, bəziləri məqalə yazıblar, saytlarda məqalələr yazıblar. Çox hissəsi də heç olar ki, yazıcı deyil, jurnalist deyil, məsələn, təşəkkür edib gediblər. Yəni, sosial şəbəkədə də təşəkkür edənlər var. Dedə, ən çox da korona dövründə, ağır xəstələrim koronavirus dövründə olur ki, virusa aid xəstəxanalar ki var, onun reanimasiya şöbəsindən mənə zəng eləyənlər olurdu. Məsələn, hava balonu qoşulmuşdu, oksigen balonuna qoşulmuş xəstələr zəng eləyir. Mən online olaraq seans verirdim da bəziləri, kimlər ki qoşulurdu mənə. Ha, mən onlara o video görüntü ilə seans verirdim və bir elə olur ki, bir dənə seans verirdim, onun balonundan açırdılar, onun balonunu açırdılar burnundan. Nəfəs al, başlayırdı nəfəs almağa. Sonra bəzilərinin 2-3 seansdan sonra nəfəs almağa başlayırdı. Artıq reanimasiyadan elə çox adamları çıxartdım. Bir dəfə də oldu ki, bir gəmi adam Sakit Okeanda üzən bir gəmi koronavirusa yoluxmuşdu. Mənə orada Azərbaycanlılar da var idi. Onlar mənə müraciət elədi. Mən bir çoxun onu orada xəstəxanada, o gəmidə olan bir çox insanları müalicə elədim. Onların heç bir əlləri heç ara satmadı. Okeanın ortasında idilər. Virusa yoluxmuşdular. Onlar mən dərmansız, asız müalicə elədim onlayn şeylə. Məsələn, olubdu ağır xəstələrim, məsələn, Dəmirov xəstələri olubdu. Məsələn, bir nəfər, məsələn, o cavan adam gəlmişdi. Su verirdi, iyi verirdi onun bədənində. Gündə deyir 3-4 dəfə paltarlarımı dəyişirəm. Su irin qan, irin kimi şeylər axırdı. Heç kim ona yaxın dura bilmirdi. İyi verirdi o adam, elə bir vəziyyətdə idi. Deyir Türkiyədə olmuşam, Rusiyada olmuşam. Hələ deyir 7-8 dəfə deyir, Tehran'da, Təbriz'de, başqa-başqa İran'ın klinikalarında olmuşdu. Deyiblər ki, bu sağalmır da, Dəmirovdur, sağalmayan bir xəstəlikdir. Cəmsi 4 seansa mən onsa, 4 dəfə gəldi yanıma, sağaldım. Sonra bu yaxında bir qadın, cavan qadın xeyla gəlmişdi, hardasa 40 yaşı olar olmazdı da. Bütün bədəni qıpqırmızı belə Dəmirov şeylənmişdi da, Dəmirov yaraları var idi. Onu da hardasa 3 seans eləmişəm, bu gün solubdur, bir də yeri qalıbdır, elə bir ki, ləkəsi qalıbdır. Amma özü, yaranın özü seansı olur, daha sağalıbdır. Yəni 3-4 seansı elə mən Dəmirovu sağalda bilirəm. Onlar hamısı negativ enerjilərdən yarar, üzə çıxır, elə ki, bədəndə də o çıxır, üzə yara verir və qaşınmalar filanlar belə hallar olur ki, tibb elimi onun qabağında acizdir. Çünki o tibb elimi o enerjini götürə bilmir orada, o negativi götürə bilmir denən, onu sağalda bilmir. Bizdə Hasan'da onlar sağaldır. Yani malzeleri. Bir insanda eğer qızıl yel xəstəliyi varsa bunu necə bilə bilər və bunun müalicəsi necədir? Sizə müraciət edə bilərlər mi? Bəli, qızıl yeldə mənim çox sağaltdığım çox adamlar olubdu. Qırmızı olur, şişir, qızarır ayaqlar. Onu mən çox yəni tibb elmində o çətindir, onun sağalması çətin olur. O da onun da kökündə, fundamentində negatif enerjilər dayanır. Ona görə o sağalması çətin olur. Amma mən onu dəfələrlə müraciət edənlər olub sağaltmışam yana qızıl yeli. Onlayn seanslarda bioenerji ötürə bilirsinizmi? Bəli, mən xaricdə də mənim pasiyentlərim var. Dünyanın demək olar ki, çox ölkələrində yəni pasiyentlərim var. Necə ki, bax telefon dalğalar ötürür, dalğalarla biz bir-birimizdən danışırıq da. Elə də mən də enerjini dalğalarla ötürürəm. Bax, bu efir enerjisidir və əvvəl də danışmışam, Newtonun elementi var, var deyəndə daha doğrusu olubdur Mendeleyev cədvəlində. Sonra Mendeleyev öləndən sonra o cədvəldən çıxarılıbdır həmin element. Sıfır qrupuna aid olubdur. Sıfır qrupun sonra siliblər oradan. Bəzi sirlər, kainatın sirləri açılmasın denən. Yaradılış, elmin sirləri, bunlar açılmasın denən o elementi oradan siliblər.
Bu elementin sirrini Tesla bilirdi. Tesla onu bilməklə enerjini naqilsiz otururdu. Məsələn, cəmatı yığırdı bir kluba, böyük bir zaldı, böyük bir klubdu da. Orada klubun o başında generatoru yandırırdı, bu başında da səhnədə lampişka qoyurdu, bir lampa qoyurdu, elektrik lampası, onu sapdan asırdı. Daha ona heç bir naqil gəlmirdi. Lampa ilə generator arasında heç bir rabitə yox idi, amma lampa yanırdı. Sonra enerjinin həm naqilsiz oturma, həm də daimi işləyən mühərriklər yaratmış. O Newtonium elementin sirrini bilirdi. Yəni ona sonradan efir enerjisi dedilər. Həmən sirri mən bilirəm. Ona görə enerjini dalğalarla ötürə bilirəm və bunu tibbə tətbiq eləmişəm mən. Tibbə tətbiqi mənə öyrədilibdir ki, bu formada insanların sağlam hala gətirə bilərsən. Xəstəliklər, sağalmayan xəstəlikləri, istəyir sağalan xəstəlik bu elementlə, bu enerjinə sağaltmaq mümkündür. Ona görə mən xaricdən də qoşulurlar seanslarıma. Çox asanlıqla, yəni heç bir problem olmadan seans edirəm və uzağı 3-5 seansa çox xəstəliklər sağalırdı. Xərçəng zad olanda uzun çəkir o xərçəng zad. Amma şiş olmayan bədəndə bir əsəb isə və ya başqa problem isə 3 dənə, 4 dənə seans verirəm. Onlar əsəb zad sakitləşir, sağalır. Elə də çox ağrılar keçir. Mən seans edən kimi o pasiyent istəyir dünyanın harasında olur olsun. O onun bütün nə ağrı varsa hamısı kəsilir daha, sağalır. Ağrılar keçir. Həmin anda seans verdiyim anda ağrılar keçir onlayn. Bizə müraciət edən pasientlərdən biri bizə yazmışdı ki, mən saat 4-dən sonra əynimə qara paltar geyinirəm, çox pis paltarlarla gəzirəm, içimə bir qorxu gəlir, hər yerdə özümü diskomfort hiss edirəm, hər kəs istəyirəm ki, məni pis görsün. Bu neylə bağlıdır? Tibbi elmdə bu xəstəliyin bir adı varmı? Tibbdə əsasən bunu psixoloji hal kimi keçir və depressiyada deyirlər. Bunu psixologiyada buna depressiya deyirlər. Depressivdir o adam. Amma bir maraqlı bu tərəfidir ki, nəyə görə o adam ancaq axşam üstülər pis olur. Gündüz vaxtı yaxşı olur. Bəzi tək o adam deyil. Çox hallarda var ki, çox bizim pasientlər olur ki, axşam üstü halı pis çəkir. Ağrıyır, narahat olur, boğulur, ürək sıxılır da axşamüstü olanda. Bunun səbəbi odur ki, onları sıxan, onları pis depressiyaya salan, pis vəziyyətə salan, qorxunu, həyəcanı yaradan neqativ enerjidir. Şər qüvvələrdir. Onlar da şər vaxtı aktivləşirlər. Şər vaxtı deyirlər el arasında, axşamüstü vaxtı, gün dönəndən sonra. Aktivləşir o enerji, neqativ enerji. Və psixoloji problemi olan adamlara çox pis təsir edir o. Kimin ki bədənində neqativ enerji var, o adamlara pis təsir, neqativ təsir edir. O enerji daha da kükürür, daha alovlanır, o neqativ enerji alovlanır və insan depressiyada, özünü depressiyada hiss edir, ürəyinə sıxılma gəlir, qorxu gəlir, vahimə gəlir, başqa-başqa hallar, ağrılar, narahatçılıqlar gəlir da. Ona görə mən bu şeyləri müalicə edirəm, bu cür adamları. Və onlara həmişə məsləhət görürəm ki, axşamüstü olanda hamama girməyin. Axşamüstü saatlərində, o şər vaxtı deyilən vaxtda hamama girmək olmaz. Tualetdən az istifadə etmək lazımdır. Məsələn, daha telefonla girmək olmaz, orada başqa atmaq olmaz. Tez girib tez çıxmaq lazımdır hamamdan da. Sonra axşamüstü açıq havada olmaları məsləhətdir. O bir mahnı da oxuyurlar, deyə könül verməzlər şər vaxtı. Şər vaxtı həmişə yatmaq olmaz, çinmək olmaz, sudan biraz kənarda olmaq lazımdır. Ona görə yəni o problemlər ona görə yaranır və o neqativ gələn adam, o xəstələr gələndə biz onu neqativ enerjisini götürürük. Ondan sonra şər vaxtı da istəyir gündüz vaxtı olsun, istəyir axşam olsun. Onda heç vaxt pis hal olmur da, baş vermir. Yəni bu dərmanla sağalası bir şeydir. O tamam başqa haldır. Sizin enerji ilə bağlı bir haldır da yəni. Şər qüvvələrlə bağlıdır daha da olsa.